YouTube kanalımıza abone olun. Qax rayonunda intihar hadisəsi baş verib. APA-nın Şimal Qərb Bürosunun məlumatına görə, hadisə bugün səhər saatlarında rayonun Güllük kəndində qeydə alınıb. Kənd sakini 1961-ci il təvəllüdlü Nadir Reyzullaoğlu Musayevin meyiti yaşadığı evin həyətiyanı sayəsində yardımçı tikilidə, asılı vəziyyətdə ailə üzvləri tərəfindən aşkar edilib. Faktla bağlı Qax rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, intihar edən Nadir Musayevin oğlunun oktyabrın 30-unda toy mərasimi keçiriləcəkdi.